أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين اللهم صل على محمد وآل محمد وعجل فرجهم. Əziz müminlər, bizlər Əhl-i Beytin matəminə yığışmışıq, Əhl-i Beytin qəribliyini xatırladırıq. Əhl-i Beyt bu günlərdə çox qəribdilər. Onlara həddindən artıq olunan zülmlər artıq onları yorub. İmam Hüseyn əleyhissəlamın Əhl-i Beytini, onun o xırda balalarını, qızlarını şəhər bə şəhər gəzdirirlər. Tənə vururlar, dil yarası vururlar, qamçı vururlar. Bunların əzizlərinin başlarını, o kəsik başlarını nizəyə sancıb şəhər bə şəhər gəzdirirlər bunların gözünün qabağında. Xırda uşaqlar görürlər ki, atamın başı kəsikdir və nizənin üstündə gedir. Bu çox faciəli bir haldır. Bu halı təsəvvür eləmək mümkün deyil. Xırda qız uşağına çox ağır gələr ki, atasının cəsədini o cür görsün, ya kəsik başını görsün. Xırda qız uşağı atasını istəyəndə ona nə verərlər? Nə deyərlər? Amma Həzrəti Rüqəyyəyə atasının kəsik başını göndərdilər ki, gör, bu da sənin ata. Şamda o qədər ağladı, onun ağlamaq səsi Yəzidi narahat eləyirdi. Axırda dözə bilmədi, nə istəyir bu uşaq? Dedilər ki, atasını istəyir. Aparın, götürün, aparın, verin atasının başını ona. Xanım Rüqəyyə o halda onu görəndə, atasının kəsik başını o cür görəndə o qədər ağladı, düşdü atasının, o kəsik başının, o yaralı dodaqlarını öptü, üzünü öptü və bir də gördülər ki, xanım Rüqəyyə aramlaşdı, sakitləşdi. Xanım Zeynəb işarə elədi ki, sakit olun, deyəsən balam sakitləşdi, yatıb. Narahat eləməyin onu. Bir müddət keçəndən sonra görürlər ki, Rüqəyyə tərpənmir. Rüqəyyədən səs də gəlmir, Rüqəyyə tərpənmir. Gedirlər yaxına, balam Rüqəyyəm, balam Rüqəyyəm, nə oldu? Görürlər ki, Rüqəyyə çoxdan canını tapşırıb. Və orada da onun məzarı şərifi oradadır, orada da dəfn eləyirlər. Bütün bu günlər Əhl-i Beyt üçün bu cür keçir, müsibət. Həzrəti İmam Zeynül Abidin əleyhissalamdan soruşurlar ki, ağacan, bu Şam səfərində, ümumiyyətlə bu səfərdə ən çox incidiyiniz yer haradır, deyir Şam. Orada nədən incidiniz? Min şəmatətil əda. O düşmənlərin dil yarasından, tənəsindən, onların kam almasından çox incidik. Onlara baxırdılar düşmən kimi. Yəzid elə təsəvvür yaratmışdı ki, bunlar qeyri-müsəlmandır. Bunlar müsəlman deyirlər. Müsəlmanlara qarşı çıxıblar, İslam ümmətinə qarşı çıxıblar. Mən də onları öldürmüşəm, bu cür əsir gətirirəm, bu cür yaymışdı. Onlar ki, Yəzidin tərəfini tuturlar, ha. Onlar ki, deyirlər, ha, Yəzid müsəlmandır, müsəlmandır, inşallah tövbə eləyib. Vəhabilər bu cür demirlər. İnşallah tövbə eləyib də biz dayı ona lənət deməyək filan. Bəs bu şeyləri görmürlər. Axı, bu tarixdə dəqiq məlumatdır. Əhl-i Beyt Şama gedib əsir kimi. Əgər bu eləməmişdirsə, bunun əmri ilə olmurdursa, bu necə yəni Əhl-i Beyt, biz necə başa düşük Əhl-i Beyti əsir apardılar Şama? Peyğəmbər balalarını, peyğəmbər nəvələrini.
Biz necə başa düşək? O kəsik başlar indi də dəfn olunub Şamda. Suriyaya gedənlər bilirlər, ziyarət də eləyiblər. Qəbristanlıq var, Ruusu Şuhada, şəhidlərin qəbri. Bu adda bir dənə qəbristanlıq var. Biz getmişik, ziyarət eləmişik. Bütün şəhidlərin başlarını orada dəfn eləyib İmam Zeynul Abidin əleyhissalam. Bu kimin əmri ilə olurdu? Bu əsir kimin əmri ilə oldu əsirlik? Bu məlun Yezid İmam Hüseyin əleyhissalamın başını qoymuşdu bir teştə, pivə içirdi, şahmat oynayırdı, pivənin o stəkandakı qalan qalığını da deyə tökürdü İmam Hüseyin əleyhissalamın başının üzərinə. Bütün bunları bu dəqiq rəvayətdir, dəqiq tarixi bir faktdır. İmam Rıza əleyhissalam bunu Şeyx Səduq Uyuni Əxbari Rizada qeyd eləyir, bizim ən böyük alimimiz Şeyx Səduq hədis gətirir İmam Rızadan. İmam Rıza nəql eləyir ki, elə ki İmam Hüseyn əleyhissalamın başını Şama aparırlar, Yezid o başı bir teştə qoydu və gətirdi, stolun üzbəyüz stol vardı, oturmuşdular, stolun altında qoydu teştə. Pivə içir, şahmat oynayır. Pivənin də qalığını tökürdü o teştə. Sonra çubuq götürürdü, əlindəki çubuqla vururdu İmam Hüseyin əleyhissalamın o mübarək dodağına. Onun başına vururdu. Ondan sonra buyurdu ki, bəs bizim şiələrimiz şahmat görəndə ya pivə görəndə Yezidi xatırlasınlar, lənət eləsinlər ona. İmam Hüseynin qatillərinə lənət eləsinlər. Bu İmam Rıza əleyhissalamdan nəql olunan hədisdir. Əgər Şam səfərində imamın o cür xütbəsi, xanım Zeynəbin xütbələri olmasaydı, bilirsiniz ki, bu müsibət elə Kərbəlada qalmış olardı. O xütbələr bu müsibəti əbədiləşdirdi. O sözlər İmam Hüseyn əleyhissalamın hərəkatını əbədiləşdirdi. Xanım Zeynəbin o cəsarətli xütbəsi, Ümmü Külsümün cəsarətli xütbəsi, əvvəlcə Küfədə edilən xütbələr. Xanım Zeynəb gördü ki, küfəllər ağlayır. Ey əhli Küfə, ey yalançılar, ey hoqqabazlar, ey namərdlər, nə üçün ağlayırsınız? Hüseyni öldürdünüz, əvvəlcə dəvət etdiniz, sonra da öldürdünüz, sonra da onun əhləyalını, əhli beytini əsir etdiniz. Nə üçün ağlayırsınız? İndi ağlayırsınız, sizi görüm, heç vaxt gözünüzdən yaş əskilməsin. Həmişə ağlayasınız. Bəli, ağlayın, çox ağlayın, az gülün. Elə bir iş gördünüz ki, qiyamətdə onun cavabını verə bilməzsiniz. Siz bununla Allahın ehtiramını sındırdınız, Rəsulullahın ehtiramını sındırdınız. Bu cür xütbələr oxudu. Ondan sonra küfə yavaş-yavaş etiraz səsləri küfədə eşidilməyə başladı. Bu xütbədən sonra Şam səfərində xanım Zeynəb o atəşin xütbəsi ilə bütün məclisdəkiləri oyaq elədi. Yığışmışdılar hamısı ora, bilmirdilər bunlar Peyğəmbərin balalarıdır. Onların xəbəri yox idi, elə bilirdilər ki, qeyri-müsəlmandır. Amma xanım Zeynəb nə inədi? Ey Yezid, nə qədər planların var yerinə yetir, bil ki, bizim adımızı silə bilməzsən, bizi elə bilirsən ki, bizi əsir eləməklə bizim adımızı silərsən, xeyr. Heç vaxt silə bilməzsən. Ondan sonra buyurdu ki, ey tülaqaların övladları, tülaqa bilirsiniz kimlərdir? Tülaqa Peyğəmbər Məkkəni fəthetdikdən sonra, indi gərək Məkkə əhlindən qisas alaydı da, belə olmalı idi.
qisas alınmalıydı Məkkə əhlindən. Peyğəmbəri şəhərdən çıxartmışdılar, onun əmsini öldürmüşdülər, nə qədər müsibətlər gətirmişdilər Peyğəmbərin başına Məkkə əhli. Amma Məkkəni fəth etdikdən sonra Peyğəmbər buyurdu ki, gedin, mən sizi azad edirəm. Yəni, günahınız ola ola azad edirəm. Bu adamlara tuləqa deyərlər. Günah ola ola azad edirəm. İzhəbu və əntumut tuləqa. Azadsınız. Günahkar ola ola Peyğəmbər onları azad elədi. Xanım Zeynəb, Ümmü Külsüm öz xütbələrində bunu dedi ki, yəbnət tuləqa, ey tuləqanın övladları, heç rəvadırmı ki, sizin qızlarınız, arvadlarınız, xanımlarınız azad şəkildə, yaxşı geyinmiş halda, hicablı gəssinlər, amma Rəsulullahın övladları, qızları bu vəziyyətdə əsir olaraq gəssinlər, heç rəvadırmı? Axı, Rəsulullah sizi azad eləyib. Tulaqanın ən böyüyü Əbu Sufyandır, ən böyüyü Maviyyədir. Çünki onlar da Məkkənin fətihində müsəlman olublar. Onlardan qisas alınmalı idi. Amma Rəsulullah bağışladı. Ona görə dedi ki, yəbnət tuləqa, tuləqanın övladları. İmam Zeynul Abidin əleyhissalam elə bir xütbə oxuyur ki, məclisi lərzəyə gətirir. Adətən bu günlərdə onların fəaliyyətlərindən danışırlar da, biz də o ənənəyə sadiq qalaq. Üç mərasimində, yetti mərasimində, qırx mərasimində o Kərbəlanı bütün aləmə tanıtdıran bu qəhrəmanlardan danışırlar. İmam Zeynul Abidin əleyhissalam elə bir xütbə oxudu ki, bütün məclisi lərzəyə gətirdi. O xütbənin misli bərabəri yox idi. O xütbə o vaxta qədər eşidilməmişdi, o cür xütbə. O vaxta qədər heç kəs o cür xütbə deməmişdi. Yəzid xütbə oxudu, Yəzidin xətibi dedi. Sonra İmam Zeynul Abidin əleyhissalam da əli bağlı, qolu bağlı. Dedi ki, ey Yəzid, icazə ver, mən elə bir söz deyim ki, bu millətin həm dünyasına, həm də axirətinə xeyirli olsun. Əvvəlcə milləti hazırladı ki, qoy millət istəsin. Yəzid qoymayanda, etiraz eləyəndə millət istəsin ki, bunların dünyasına, axirətinə xeyirli bir söz deyəcək. Əvvəlcə bu cür başladı İmam Zeynul Abidin. Ey Yəzid, icazə ver, elə bir söz deyim ki, bax, burada olanların həm dünyasına, həm də axirətinə xeyirli olsun. Yəzid dedi, yox, yox, olmaz. Cəmat baş etiraz elədi. Necə yəni olmaz? Sən icazə ver, bu kişi danışsın. Görmürsən nə deyirdi? Bizim həm dünyamıza, həm də axirətimizə xeyirli bir söz deyəcək. Yəzid məcbur olub icazə verdi. Heç vaxt icazə verməzdi. O Yəzid bilmirdi bu kimdir, nə deyəcək. Bilirdi, amma məcbur olub icazə verdi və cəmaata etiraz edə bilmədi. İmam Zeynul Abidin əleyhissalam başladı xütbə oxumağa. Allaha həmd səna dedi. Peyğəmbərə salavat göndərdi, salam göndərdi. Sonra başladı, ey insanlar, kim məni tanıyırsa tanıyır, kim məni tanımırsa bilin və o şəxs bilsin ki, mən Məkkənin oğluyam. Minanın oğluyam. Mən Səfa ilə Mərvanın oğluyam. Mən Zəmzəmin oğluyam. Mən Muhammed Mustafa'nın oğluyam. Allahumma salli ala Muhammed wa ali Muhammed. Acil fəcə. Mən o şəxsin oğluyam ki, o şəxsi Allah Teala gecəykən Məscidül Əqsadan, Məscidül Həramdan, Məscidül Əqsaya, oradan da göy aləminə apardı. Mən o şəxsin oğluyam ki, o Sidrətül Müntəhaya çatdı. Mən o şəxsin oğluyam ki, Allah Teala Qurani Kərimdə onu vəsf eləyib, o qədər Peyğəmbəri özünə yaxınlaşdırdı ki, qabə qavusəyni əv ədna, bundan da yaxın mənəvi cəhətdən. Peyğəmbər o dərəcədə yaxınlaşdı Allaha, məcazi mənada, məkani mənada yox. Mən o şəxsin oğluyam.
Mən Xədicəyi Kübranın oğluyam. Mən Əliyi Mürtəzanın oğluyam. Mən Fatiməyi Zəhranın oğluyam. Mən Kərbəlada məzlumcasına öldürülmüş şəxsin oğluyam. Mən başı arxadan kəsilmişin oğluyam. Mən başı nizəyə keçirilib şəhər bə şəhər gəzdirilənin oğluyam. Mən Hüseyn ibn Əlinin oğluyam. Sonra imam biraz ağladı. Yezid gördü, fürsətdir, əzanın vaxtıdır, əmr elədi ki, müəzzin əzan versin. Bunun sözü yarıda qalsın. Başladı əzan verməyə. Allahu Ekber, Allahu Ekber. İmam Zeynul Abidin aleyhisselam dərhal Allahu Ekber, kəbiran kəbira. Şəhadət verirəm ki, Allahu Ekberdir. Allah ən böyükdür. Eşhedü en la ilahe illallah dedi. Mən də şəhadət verirəm, Allahdan başqa məbud yoxdur. Axı bu demişdi müsəlman deyil. Bu isə şəhadət verir. Eşhedü en Muhammeden Resulullah. Allahumma salli ala Muhammed ve ali Muhammed. Orada İmam Zeynul Abidin aleyhisselam dedi, ey müəzzin, səni and verirəm, adını çəkdiyin o Resulullah'a deyan, deyandı. Üzünü tutdu Yezid'e. Ey Yezid, burada şəhadətdə qeyd olunan Resulullah sənin babandır ya mənim babam? Əgər de sənin babandır, millət bilər ki, yalan deyirsən. Amma mən desəm ki, mənim babamdır, onda bəs nəyə görə Resulullahın övladlarını bu vəziyyətə salmısan, şəhər bə şəhəri əsir gətirmisən, bu hala nə üçün salmısan? De, burada idi ki, artıq məclis dözə bilmədi, ağlamaq səsləri, şivən səsləri ucaldı. Yezidə lənət deyən kim? Biri durdu ayağa, Yəbnə Rasulillah, İmam Zeynul Abidin aleyhisselama buyurdu, Yəbnə Rasulillah, keyfə əmsəytə? Ey Rasulullahın balası, necəsən? Halın necədir? Dedi, necə olaram? Ey müsəlman, necə olaram? Biz gecəni o halda keçirtdik ki, Bəni İsrail Fironun əlindən o halda keçirirdi öz gecəsini. Bəni İsrail Fironun qorxusundan gecəni necə səhərə çıxırdılarsa, biz də o halda səhərə çıxdıq. Ki Quran buyurur, Firon onların kişilərini öldürür, qadınlarını sağ saxlayırdı. Biz o haldayıq. Orada biri durdu ayağa, ey Yezid, Allah sənə lənət eləsin, sənin atana lənət eləsin, sənin babana lənət eləsin. Sən bəs deyirdin, bunlar müsəlman deyil, bunlar Peyğəmbərin balalarıdır, cigər güşəsidir. Əmr elədi ki, bunu aparın. Əskərlər gəldilər, tutdular, apardılar, onun dilini kəsdilər, astılar. Bundan sonra Yezid başladı inkar eləməyə ki, mən eləməmişəm, mən belə deməmişdim, filan. Bundan sonra başladı. Allah İbn-i Ziyadə lənət eləsin, mən elə deməmişdim, o eləyib. Elə bir bu işləri o görən deyildi. Əhl-i Beytin xütbəsi Şamda dönüş yarattı, inqilab etdi. Ona görə Yezid dedi ki, çıxın gedin, tez çıxın gedin, tez çıxın gedin, çıxın şəhərdən. Dedi, yox, getmərik. Nə üçün? Dedi, bizim şərtimiz var. Əvvəla, İmam Hüseynin bir köynəyi var. Əmr elə ki, o köynəyi versinlər bizə, onun xanım Zəhra tikib özəliyinə. Bunun da çox qəribə bir dastanı var bu köynəyin. Xanım Zeynəb özü nəql eləyir, deyir ki, bir dəfə mən uşaq idim, gördüm anam köynək tikir. Yaxınlaşdım, anacan, köynək kim üçün tikirsən?
Dedi Hüseyin için tikirəm. Dedi anacan, axı bu köynək böyükdür. Bu köynək böyükdür. Hüseyin balacadır, bu köynək böyükdür. Bu Hüseynin əynində deyil axı. Dedi xanım Fatiməni ağlamaq tutdu gözündən yaş axa-axa. Dedi bilirəm qızım, bu köynək böyükdür, mən indi üçün tikmirəm bu köynəyi. Bil ki bu köynəyi haçan oğlumun əynində gördün, Hüseynin əynində gördün, bil ki o gün o şəhid olacaq. Mən o gün üçün tikirəm bu köynəyi. Kərbəlada xanım Zeynəb Aşura günü gördü ki İmam Hüseyn əleyhissalam həmən köynəyi geyinib əyninə, bildi ki İmam Hüseyn əleyhissalam şəhid olacaq. Dedi o köynəyi istəyirəm. O anamın özəli ilə tikdiyi köynəydi. Həmən köynəy indi imam hədislərimizdə var ki, İmam Zaman əleyhissalamdadır. Bir də Əhlibeytdən qarət olunmuş bəzi əşyalar var ki, onları da geri istəyirik. Bir də İmam Hüseynin başını. İmam Hüseynin başı hardadır? Ətrafında müxtəlif fikirlər var. Bəziləri deyirlər, tarixi mənbələrə əsasən elə Şamın özündədir. İmam Zeynul Abidin əleyhissalam o şəhidlərin başını dəfn eləyəndə İmam Hüseynin başını da orada dəfn eləyib. Bəzi mənbələrimizdə isə var ki, gətirir Kərbəlaya ki, Ərbəyində qayıdırlar Kərbəlaya, gətirir elə Kərbəlada İmam Hüseyn əleyhissalamın cəsədinin yanında dəfn eləyir. Bəziləri də deyir ki, yox, o Yəzdin əmri ilə o başlar, o baş şəhər bə şəhər gəzdirilib, indi də Misirdədir onun qəbri şərifi, onun başı Misirdədir, Misirdə dəfn olunub. İndi də Misirdə biz bir ziyarətgah var, adı Rəsul Hüseyn, Hüseynin başı, hal-hazırda da dayanır. Düzdür, o biraz zəifdir, amma hər halda. Ola da bilər, olmaya da bilər. Bu arada ixtilaf çoxdur. Amma Əhl-i Beyt istədi, Yəzid vermədi. Qalan şeyləri verdi, başı vermədi. Sonra dedi ki, icazə ver, burada biz əzadarlıq eləyək, ağlayaq. Ağlayaq ki, o neçə gün ki ürəyimizdə o yorğunluq, o ağlamaq ehtiyacı ki var, onu ödəyək. Deyir, ona icazə verdi. Ona icazə verəndə təxminən bir neçə gün orada xanım Zeynəb əzadarlıq məclisi təşkil eləyir. Hər gün görürlər ki, insanlar çoxalır. Hər gün Şamın öz əhli gəlirlər əzadarlıq məclisinə. Ona görə Yezidə xəbər verirlər ki, ay bədbəxt, əgər bunları biraz da saxlasan burada, sənin hakimiyyətin getdi, əldən çıxdı. Sən də cəmaatı yola gətirə bilməzsən, qarşısını ala bilməzsən. Ona görə Yezid tez əmr eləyir ki, çıxsın. Bir də İmam Zeynul Abidin əleyhissalam şərt qoyur ki, bizi bir şəxs vardı, sərkərdə idi. Dedi, onun başçılığı ilə göndər, onun müşayiəti ilə göndər. Bu onu göstərir ki, hələ İmam Zeynul Abidin əleyhissalam Yezidə inanmırdı. Ona görə istəyirdi ki, İmam Zeynul Abidin əleyhissalamın arxain olduğu bir şəxs onları ötürsün, aparsın. Hələ Yezidən əmin deyildi İmam Zeynul Abidin əleyhissalam. Ələ lə'nətullahi ələl qəvmiz zalimin. Fəsəyələmü ləzīnə zələmü əyyəmun qələbin yənqəlibun. As-salamu aleykə ya Əbə Abdillah və aləl ərvahi ləti xəllət bifinaik. Aleykə minni selamullahi əbədən mə bəqiytu və bəqiyən leyl və nəhar. Və la cəaləhullahu əkhirəl əhdi min ziyarəti. Es-salamu aləl Hüseyn və alə Ali ibn-i Hüseyn
وعلى أولاد الحسين وعلى أصحاب الحسين. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 يا الله. İlahi sana uzanan ellerine ümit kaytarma. Amin. İlahi günahlarımızdan affi kalemi çek. Amin. İlahi bizi bağışlamamış dünyadan aparma. Amin. İlahi İmam Hüseyin aleyhisselamın katillerine lanet ele. Amin. İlahi kim bu işte elleri olup Yezid ve Yezid'in el altılarına lanet ele. Amin. İlahi İmam-ı Zaman aleyhisselamın zuhurunu tecil ile bizleri o Hazretin askerlerinden, hizmetçilerinden karar ver. Amin. İlahi kimler ki iltimas-ı dua deyibler, onların dualarını kabul ile, hacetlerini reva ile. İlahi müşkülü olanların müşküllerini hall ile. İlahi kimler ki gelibler eza saxlayırlar, Sənin qapıva gəliblər, ilahi sənə ümidləri var. İmam Hüseyn əleyhissalamın xatirinə onların ümidlərini naümid eləmə. İlahi Qur'an və əhl-i beytdən bizləri, evladlarımızı ta qiyamətə qədər gələn zürriyələrimizi ayrı salma. İlahi qəbrin ilk gecəsində əhl-i beyt əleyhümüssalamı başımızın üzərində hazır qərar ver. Amin. İlahi ruzimizə, kəsbimizə bərəkət inayət elə. Amin. İlahi xəstələri olanlar var, ilahi xəstələrinə şifayı acil inayət elə. Amin. İlahi evladı olmayanlar var, İmam Hüseyin əleyhissalama xatir, Əbəl Fəzə xatir, Əli Əskərə xatir, onlara tezliklə övlad nəsib elə. Amin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.